Azad çək. 45 sot dörd tərəfi hasar divarın içində olan kvadrat həyətinə gəlmişəm əziz izləyicilərimizin qabağına. Azad bax getmə qabağa. Bir dənə qardaşım bax giriş qapımızdır. Gəl bu tərəfə. Bax buranı çək giriş qapımız. Giriş qapımızdan indi fırlan sağ tərəfə. 12 sotu bax buradan gördüyümüz o tərəfə 12 sot kupçadadır. Qapımız da yolun qırağına düşür. Maşdağın Ardalan yolunda Karvan Şallı sarayının arxasında 26-cı dalana gedən yolda asfaltın üstündədir. Bax şəxsi özü üçün öz həyətində biznesini qurmaq istəyən müştərilərimizə əla təkliflə gəlmişəm. Həqiqətən mən bu həyətə baxdım. Bu həyətdə çox proyekt eləmək olar. Özüm də ki bura heyran oldum. Qiymətimiz də çox münasibdir. İndidən deyirəm 110 min manat. Bax həyətində parnika ki, güllə, çiçəklə, nə bilim, pomidoru, xiyarı, ağacı, uğacı, nə istəsəz o biznesi də qura bilərsiniz. Mal heyvan biznesi də qura bilərsiniz burada. Yəni tikin burada tövlələri, buraxın qoyun, inək, nə istəyirsiniz, dana, hər bir şey buraxın burada. Yəni ki, özü üçün burada dolanacaq. 45 sot 110 minə nə verərlər? İndi açıq danışaq da əziz izləyicilərimiz. 110 minə bölün bir dənə 45 sotu 110 minə. Görün sotu neçəyə düşür, heç neçəyə havayıdır. Həqiqətən bura almağa tələşin. Bax, qaz sayğacımız qapıdadır. İşıq sayğacımız qapıdadır. Suyu var, yolun kənarı. Nə deyim də sizə? Asfaltın düz üstüdür. Asfaltını qardaşım üstüdür. Qapısını da çək, qapısı da özdə. Qəşəng qapıdır, görürsən? Yəni ki, pis gündə deyil. Hasar divarımızın hələ 3 metr hündürlüyü var, yoxdur. Rahat 2,3 metr. Rahat 2,3 metr. Dörd tərəfdə hasar divarı. Hələ buranın əziz izləyicilərimiz, hasar divarını da hesablasaz, onu da hesablasaz, bunu da hesablasaz, vallahi havaya düşür bura. Səhifədə göstərilən nömrə ilə əlaqə saxlayın, gəlin alın. Həqiqətən bura tez satılacaq. Özdə ki, kupçası olan tərəfi də bax Azad hal-hazırda çəkir, bax buradır. Burada şimdi nə yola düşür, nə bir şey eləyir. Yəni buranın gələcəkdə qonşu, sizdən sol almaq qonşu. bir yəni problemi ola bilməz. Bildiniz necə? Giriş hissəmiz əsas odur ki, kupçadadır. 12 sotumuz kupçadadır. Bəs problemdir. Gəlin bura alın, tez satılacaq. Bax məndən demək, sağ olun bu günə bu qədər.